Mən hələ müxalifət və bizdən o tərəfə avtobus müxalifətinin dediyimizi qoyuram kənara. Ənənəvi namizədliyi verilən şəxslər ki, var idi prezident seçkilərində. Onlardan bəziləri hansılar ki, hesab ediblər ki, bunun müstəqil iddiası ola bilər və bəziləri də keçmişdə hansısa etibarsız davranışlar edibdir. Onlara belə icazə vermədilər ki, öz namizədliyini irəli sürsün. Niyə? Çünki narahat oldular ki, və eyni zamanda paralel olaraq avtobus müxalifətinin öndə gedənləri ki, var idi, təbliğ edirdilər. Yəni ay bu qədər daşı sorğuda onu müdafiə edirlər, trollar onu daşı qabağa çıxarmağa çalışırlar. Yəqin ki, siz də təsəvvür edirsiniz, mən kimlərdən gedir söhbət, indi ad çəkmək istəmirəm ayrıca. Hətta onlara belə namizədliyini vermək icazəsi verilmədi. Bilirsiniz niyə? Qorxu o qədər güclüdür ki, birdən sabah seçim nəticələri onsuz da müşahidə yoxdur. İndi müşahidə ilə məntəqələrdə iştirakla məsələlərə qiymət verildi. Dedi ki, Avropa Parlamenti 6 ay qabaqdan qərar çıxardı ki, biz Rusiyada ümumiyyətlə seçkinin nəticəsini qəbul edəməyəcəyik. Yəni sabah seçkini bir alternativ da ki, kimsə iştirak edərsə və görsə ki, bunu seçim nəticələrini mübahisələndirmək üçün ona da ki, həmin o deyə avtobus müxalifəti olsun və yaxud da hansısa iddialı bir şəxs olsun, onun üzərində bir proses qurula bilər və deyilə bilər ki, onun aldığı səslər nəticələri mübahisələndirir ki, İlham Əliyevin qalib gəlməsinə. Və həmin şəxs də düşər bilər, həvəsə dur deyə bilər ki, doğrudan da mən də hesab edirəm ki, nəticələr mübahisələnməlidir. İndi deyirsiniz ki, İqbal Ağazadə ya da Tural Abbası Bunun deyər ki, mən olmaması seçmişəm. üçün, bunun olmaması üçün, bunun olmaması üçün, bax, bunun olmaması üçün heç onları buraxmalı ki, bir də o iddiasına görə düşər yol nazar səhv addımları atar. Yəni elə adamları təyin edirlər ki, namizəd. O desin ki, ona desinlər ki, sənin aldığın səslər əhəmiyyətli səsdir. Desin ki, yox, elə şey yox, İlham Əliyev var ki, mən səssiz də almamışam. Yəni bu səviyyədə sabah ona hətta sən səs almışsan deyiləcəyi təqdirdə mən səs almamışam deyəcək bəri başdan 100% qarantiyası olan adamları namizəd təyin edirlər. Təsəvvür edirsiniz, avtobus müxalifətinə belə bu prosesdə iştirak etmək imkan yaratmadılar. Halbuki bax o namizədlərin siyasətinə baxın, onlar avtobus müxalifətdə deyildi. Onlar birbaşa açıq da artıq müxalifət söhbətini işlətmirlər onlar. İddia edəmirlər. Hakimiyyətin açıq dəstəkçiləridir.